Belçika Krallığının paytaxtı Brüssel şəhərində Ümum Avropa Qarabağ mitingi keçirdi. Yerli vaxtla saat 14-də başlayan mitingə Almanya, Fransa, İtaliya, Polşa və digər Avropa ölkələrində yaşayan soydaşlarımız, eləcə də Azərbaycana dost münasibət bəsləyən xalqların diaspor üzvləri qatılıb. Mitingdə iştirakçılar Qarabağa qayıtmaq istəyirik. Xocalıya ədalət, Azərbaycan sülh istəyir. Günahsız körpələri öldürməyin. Erməni yalanlarına dur de. İşğalı dayandır şüarları ilə Avropa Parlamentinə və digər beynəlxalq təşkilatlara çağırış ediblər. Xocalıya ədalət! Xocalıya ədalət! Və Brüsseldə keçirilən Qarabağ mitingi ilə bağlı ətraflı sabah saat 20-də Vagif Aydınoğlunun təqdimatında efirdə olacaq həftə sonu analitik informasiya proqramında ətraflı məlumat veriləcək.